Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, ayın 20-si, 2001-ci il mart ayı. İnşallah bir gündən sonra bahar bayramı, Noruz bayramıdır. Cəmi Azərbaycan xalqı. Allah Ta'ala evinizdə ruzu, bərəkəti, sevinci əsk eləməsin. Allah Ta'ala sizin neyinim deyim, nə təl edeyim, hardan tapım deyim eləməsin. Xəstəliyi azarı bezarı sizlərdən uzaq eləsin və ən əsası bu diktatur rejimindən qutaraq. Mən bu günləri düzdür tutulub, deyərlər ki, tutulanda alıcı danışmazlar. Mən ilk öncə deyirəm, Allah qapısını açsın. Amma qoy bir tutdurduğu adamlar, verildiyi zülüm adamlar, qoy görsün ki, onlar nə əziyyət çəkiblər, qoy bu da o əziyyəti görsün. General Leytnant Rövşən Əkbərov, hamı onu tanıyır ki, vaxtıykən 777 komandir batalyon Kambrik, komandir brigada, sözünün vaxtıykən dalı da kəsirdi, qabağı da kəsirdi. Amma əli burdan yox, bura kimi qana batan general leytnantlardan olub. Bu adam ki, bir vaxtlar Ağcabəddə vayonkom olub, Azərbaycan cəmiyyəti bunu təsdiq edər. Öz yaxın dostu Rövşən Cavadov, ağız-ağıza öpüşən oğlana, axırda 8-ci mikrayonda Aman hadisələrində gülləyinə vurub öldürdü və oldu general mayor. İndi get Rövşən Əkbərov, sən milli qəhrəmanımız Rövşən Cavadov kimi oğlanımızı, igidimizi, doğrudan da qanlı Qarabağ torpağı uğrunda tökən Laçınlı balasını düşmən gülləsinə tuş gəlmədi, amma sənin gülləvə tuş gəldi. Eləcə də Ukraynada cavan biznesmenin sənin bıçağa tuş gəldi, cəzabı çəkməlisən. Mən əzləyicilər, deməli, bu görün nə qədər harınlamış olub ki, dövlət əmlakını və döyüş bölgəsində erməni generalları ilə əlbir olub. Erməni işğalı altında olan 95-96-cı illərdə torpaqlarımızın, bizə məxsus olan zavodlarımızın dəmirlərini erməni generalları ilə əlbir olub satan və cinayətin üstü açılanda anabazlarını türməyə gətirib, polis idarələrini gətişdirib, başqasının boynuna işi yıxdırıb, başqasını sforka gedən həmin general leytinant Rövşən Əkbərov. Haqq, ədalət zaman keçdikcə, deyir, düzgünlük nəzdir, amma qırılmır, gəlir yerini çatır. İlham Əliyev bilməlidir ki, bugünkü gün onun itə daşatırsan, bir-iki dənə yaxşısından olsa generallara dəyib. Azərbaycanda general o belədir ki, oy, sərcətdən çox Azərbaycanda general var. Generalı qoyublar belə cındır günə. İlham Əliyev gündə birinə general verir, gündə birinə general verir. Allah yaxşı generallarımız, Polat Həşimov kimi generallarımıza qəni-qəni rəhmət eləsin. Mən indi həmin bu Rövşən Əkbərovun vaxtıkən 702-ci səhv eləmirəmsə Füzulidə olub, komandir batalyonla Emin Mamedovla əlbir olub Rövşən Əkbərov ermənidən alver elədiyi və işin üstadsanda yazıq bir Azərbaycanlımızın üstünə yıxıb, mən oğlanı tanıyırdım bayıl türməsindən. Axtarıb adamı tapdım, onun öz diliyinə dediyi hadisələri sizə qoyasam ki, baxın. Siz bilirsiniz ki, mən həmişə xoşlayıram faktla danışmağı. Mən indi qoyasam. Gəncəyə ziyarətə, mən bir dəfə yanıma gəlib yanımdakı yoldaşla
gedib salam verməklə mən niyə altı yatım, mən niyə evimdən, ailəmdən olum? Mən həmin Polad Məmmədov qardaşımızı axtarıb tapdım. Azərbaycandan kənarda yaşayır və istəyərdim mən ona ikicə dəqiqə suallar verim. Əzəzər, siz görəsiniz ki, bizim Azərbaycan generalları, Azərbaycan nazirləri, Azərbaycan məmurları nə şərəfsizliklərlə, nə beqeyrətliklərlə, nə uğraşdıqla məşğuldurlar. Bu dəqiqə mən indi Polar qardaşımızı qoşacam ikinci telefonda və onun görüntüsünü göstərəcəm sizə. Salam Polar, necəsiz? Yaxşamısınız. Hər vaxt xeyir. Əziz qardaşım, mən bilirəm ki, sən heç nədən 6 il həbs cəzası çəkmişsən həmin bu general leytenant Rövşən Əkbərova görə. Xahiş edərdim, qısa, lakonik nə zülümlər oldu? Mən biləm ki, sənin ailəvi, nişanlıvı, anavı hədə qorxu çağırdırıb, çox öz ağzından eşitmək istəyərdim ki, qoy bizim izləyicilər, qoy Azərbaycan xalqı bilsin ki, Azərbaycan generalları nə şərəfsizliklə məşğuldurlar. Buyurun, qardaşım. Bunlar siz oluyor, Allah'ım ya. Oradan bizim işlerimizi bağladılar.
Cumartesi günü doğdum, sonra Bayla, Bayla Üniversitesi'ne yeniden etap sezonuya. Freeze Abad'ın hoşu, Freeze Abad'ın diz boynumuza alası oldu ki ben abi çorda bir... Haberin yok, hiç sevmiyorum, başa düştü. Ha, satan Elinur, satan dövüşen, arada sırada Telemen, orada karnavşik var idi o, yani ondan daha da tanış oldum bu. Bir söz diyeceğim. Siz o Röşen'e haber gönderdiniz ki arkadaş bizi niye belaya saldınız? Bizim heçlenen haberimiz yok. Ben eşitliğime göre başladılar sizlere de korku gelmeyle sizin nişanlınızı səhvələmirəmsin polise getirmeye, anavızı getirmeye ki eğer boynunuzu almasanız zulüm verecek. Bunlar düzüydü mi o vaxt? Bəli, Mahmud bile işi verdiler. Elbette o vaxt işi Nizami Kotay'ı arıttı. Murtuz Ereskarov'un kürəkəni. Bəli, bəli. İsmail'in polis reisi. Bəli, bəli, bəli. Ondan sonra da... Və qoy bir daha da deyim. Fuad Ələşkarovun, Murtuz'un oğlunun yaxıl qohum ağrabı. Buyurun, buyurun. Bəli, o qansızlar nəsli, qansızlar. Bəli, qansızlar, bəli. O bir müstantifi var idi, sağ ol. İhtimali mən o tavan ikim daha arası. Həm 25-27 yaşım vardı. İstədiyim qıza, göy müstantik istədiyim qızı tapırsa çağırır. Kızım burada ne kinalı? Ben böyle bir ki tavan arzuları adamın gözünde koyan bir şeyde. Ben yeni ki adam psiki sarsıntı çektiğinde danışıram yadıma düşürdü. Yok sarsıntı ben çok üz istedim ki ben sana aktarıp tapdım. Ben sen bu hakta danışmak istemirdim. Bir söz soracağım. Çıkandan sonra sen bu Röşen Ekberova dedin ki bu ne oyundu? Ne dedi? Neyi ne dedi? Maksud o bu sözü burada değilsen bir de yeterli değil mi? O şurada hem de korkunuz, ben Röşen'e batabilirim, ben yiğitim orada. Öpürüm, ben xahiş edirəm sizin başınıza gələn zülümlərdən, çünki məndə vaxt azdır. Bugün ayın 21-i bayramımız mübarək, ayın 21-i sabah, 19-i, 20-sidir sabah. 21-dən sonra bunun ikinci səsini xahiş edirəm, çəkək, paylaşaq. Olar? Ben iyi olur ki. Öpürüm, sağ olun. Əla, çox sağ olun. Sağ olun. Bax İlham Əliyev, sənin generalların, sənin nazirlərin, sənin məmurların belə şərəfsizdir. Azərbaycanın türmələri günahsız tustaqlarla o qədər deyil sayısız hesabsız. Heç kim sözünü deyə bilmir. Ya anasını gətirirlər türməyə, ya bacısını, ya arvadını, ya qızını. Bax siz bunlarla məşğul olmuşsunuz da. Heç nədən 6 il həbs cəzası çəkir və Azərbaycandan başını götürür, qaçır, indi açır onu danışır. Bax, indi həmin o Röşən Əkbərovlar, həmin o generallar vaxtı ikən qəhrəmanımız Kürd balası. Halbuki onun sayəsində bəlkə də bütün yervanalarda vurdurdular onu həmin bu. Kim zakaz verdi, cəmaat özü bilir. Həmin bu şərəfsiz Röşən Əkbərov Röşən cavadımızı vurdurdu. Hələm o vaxtlardan bizim Polad Həşimov kimi yuxarı rütbələri, təmiz Azərbaycan torpağını vuruşanları arxadan vurdurublar. Bax, indi də 2020-ci ildə bizim Polad Həşimovumuzu belə vurdurdular. O vaxt Röşən Rəhmətli Cavadovu. Bax, İlham Əliyev, haqq ədalət yerini gəlib tapır. Bizə deyirsiniz vətən xaini, bizlərə deyirsiniz düşmən, bizlərə deyirsiniz hər bir şeyimizi əlimizdən aldınız. Ailəmizi, balalarımızı, hər bir şeyimizi əlimizdən aldınız. Düzgünlük nəzilir, amma qırılmır. Vay o gündən ki, ağatlı adam, bu günlər gəlib sənə qapı döyəcək. Bax, o gündən qorxun. Əzizləyəcək, bir daha sizin, artıq ayın 20-si, sabah ayın 21-i, Noruz bayramınızı təbrik edirəm. Xatadan, baladan, bəladan uzaq olasınız. O gün olsun 2022-nin Noruz bayramı bütün arzularınız yerinə yetsin. Öpürəm hamımızı. Sağ olun.